Əgər nə vaxtsa atraksiyona minmisinizsə, yəqin ki, qorxu ya da həyəcan hissi keçirmisiniz. Və çox güman ki, qorxu və həyəcan hissi ilə birgə ürək döyüntünüzün artdığını da fərqinə varmısınız. Bəlkə də daha tez-tez nəfəs alırdınız. Atraksiyona mindiyinizdə ortaya çıxan bu fizioloji dəyişikliklər və sürətli nəfəs alma sizin şuurun nəzarətinizdən kənarda, yəni gər-ixtiyari baş vermişdi və bu fizioloji dəyişikliklər sizin sinir sisteminizdəki bağlantılar səbəbiylə avtomatik olaraq baş verir. Sinir sisteminin bu cür avtomatik reaksiyalardan cavabdeh olan şöbəsi avtonom sinir sistemi adlanır. Onu başqacür vegetativ sinir sistemi də adlandırırlar. Avtonom sinir sisteminin iki şöbəsi var. Onlardan biri simpatik sinir sistemi adlanır. Digər şöbə isə parasimpatik sinir sistemi adlanır və avtonom sinir sisteminin bu iki şöbəsi bədəninizin müxtəlif orqanlarında müxtəlif dəyişikliklərə, hətta çox zaman əks dəyişikliklərə səbəb olur. Məsələn, bəzən simpatik sinir sistemi döyüş və ya uçuş adlandırılır. Parasimpatik sinir sistemi isə dincəlmə və həzm et kimi adlandırılır. Gəlin onlara niyə belə deyildiyini öyrənək. Simpatik sinir sistemi nədənsə qorxduğunuz vaxt yaşadığınız hissdir və dəyişikliklərə uyğun olaraq bədəninizdə də dəyişikliklərə səbəb olur. Məsələn, atraksiyona mindiyinizdə sizdə bir növ qorxu reaksiyası üzə çıxır və bədəninizdəki bütün bu növdəyişikliklər adətən avtomatik olaraq simpatik sinir sistemi tərəfindən tənzimlənir. Gəlin avtonom sinir sisteminin xüsusilə emosiyalarla əlaqədar təsir göstərdiyi bədən hisslərinə nəzər yetirək. Aha Hal-hazırda qarşımızda bir çox iç orqanı üzə çıxmış bəy və ya xanım dayanıb. Bu onun bir gözüdür. Bu bir tüpürcək bəzidir, hansı ki tüpürcək ifraz edir. Onlardan bir neçə dənə var. Sadəcə mən nümunə olaraq onlardan birini çəkmişəm. Burada ağciyərlər var, ürək var, hansı ki əlbəttə anatomik olaraq çəkilməyib. Qaraciyər var, 2 böyrək var. Böyrəkləri çəkməyimin səbəbi onların üstündə böyrəküstü vəzlər adlanan vəzlərin yerləşməsidir. Burada onları sarı üçbucaqlar şəklində çəkmişəm. Mürəkkəb üstü vəzlərin vəzifəsi hormonların ifraz edilməsidir. Məsəl üçün adrenalin hormonu kimi. Bu mədə-bağırsaq traktıdır. Tam çəkməmişəm. Əslində yuxarıdan aşağıya qədər davam edir. Sadəcə mədə-bağırsaq traktından danışdığımı bildirmək üçün bu qədərini çəkdim. İndi isə gəlin bir-bir bunların üzərindən keçək və hər birinin avtonom sinir sisteminin fərqli şöbələrinə necə reaksiya verdiyinə baxaq. Burada bir göz görürük. Simpatik sinir sistemi aktivləşdikdə gözbəbəkləri genişlənir. Döyüş və ya uçuş kontekstində fikirləşsək, gözbəbəklərinin niyə böyüdüyünü başa düşə bilərik. Vəhşi bir heyvan sizi təqib edərsə, gözləriniz iriyə -iri açılar, beləcə onu daha rahat görərsiniz və gözünüzə daha çox işıq girdiyi üçün görmə qabiliyyətiniz daha da yaxşılaşar. Gözbəbəklərinizin böyüməsindəki məqsəd bundan ibarətdir. Bir az əvvəl dediyim kimi, Bu tükürcək bəzidir. Simpatik sinir sistemi tükürcək ifrazında azalmaya səbəb olur. Bu məlumatın asanlıqla yadda qalması üçün kütlə qarşısında şifahi təqdimat etməli olduğunuz bir anı düşünün. Yəqin özünüzü gərgin hiss etdiyinizdə, ağzınızın quruduğuna və tez-tez su içməli olduğunuzsa diqqət etmisiniz. Buna görə də mühazirə deyən insanlar tez-tez su içmək məcburiyyətində olurlar. Bu gördükləriniz isə ağciyərlərdir. Simpatik sinir sistemi tənəffüs sürətinin artmasına səbəb olur. Başqa sözlə tez-tez nəfəs alırsınız. Simpatik sinir sistemi eyni zamanda ürəyin sürətlə döyünməsinə, yəni ürək döyüntüsünün artmasına səbəb olur. Tənəffüs sürətinin artması ilə yanaşı, ürək döyüntüsünün də artmasında məqsəd orqanizmə daha çox oksigen daxil olmasıdır. Beləcə daha çox qan bədən boyunca daha asan dövrən edə bilər. Bu isə qaraciyərdir. Qaraciyər başlanğıc glukoza anbarıdır. Glukoza isə şəkərdir. Bədən bu şəkərdən istifadə edərək enerji istehsal edir. Glukozanın səviyyəsinin artmasının arxasındakı məqsəd isə haqqında danışdığımız digər sahələrlə eynidir. Glukoza miqdarının artması döyüşmək ya da qaçıb canını qurtarmaq üçün bədəni daha çox enerji ilə təmin edir. Əvvəldə qeyd etdiyim kimi, bunlar böyrək üstü vəzləridir. Hər iki böyrəyin üst hissəsində yerləşirlər. Böyrəklər vücudun ön tərəfinə deyil, arxa tərəfinə yaxın yerləşir. Bunları bir qədər şəffaf çəkdim ki, daha arxada yerləşdikləri aydın olsun. Simpatik reaksiya zamanı hormonların böyrək üstü vəzləri qıcıqlandırılması nəticəsində vəzilər epinefrin və norepinefrin hormonunu ifraz edirlər. Epinefrinin digər adı adrenalin dir. Adrenalin isə əsl enerji artımına səbəb olur və təbii ki, döyüş və ya uçuş situasiyasında bədən bu enerjiyə ehtiyac duyur. Bu isə mədə-bağırsaq traktıdır. Onun əsas funksiyalarından biri qidanı həzm etməkdir, lakin qidanın həzmi üçün çox enerji sərf olunur. Vəşi heyvandan qaştıqda bütün enerjimiz canınızı qurtarmağınıza kömək edəcək. Həyati funksiya daşıyan orqanlara göndərilir və bu səbəbdən simpatik sinir sistemi işə düşdükdə həzm yavaşlayır. Və yenidən xatırladım ki, bu cür situasiyalarda qida həzminin yavaşlanmasının səbəbi Həzm üçün həddən çox enerji sərf olunmasıdır. Simpatik sinir sisteminin əsas təsirlərindən bəziləri bunlardır. Artıq parasimpatik sinir sisteminə nəzər sala bilərik. Buna avtonom sinir sisteminin dincəlmə və həzm et şöbəsi deyə bilərik. Yəni bu rahatlanma vəziyyətidir. Parasimpatik sinir sistemi simpatik sinir sisteminin təsir göstərdiyi eyni orqanlar və bədən hissələrinin çoxuna təsir edir və çox zaman əks şəkildə təsir göstərir. Məsəl üçün parasimpatik sinir sistemi gözbəbəklərinin daralmasına səbəb olur, yəni gözbəbəkləri kiçilir. Simpatik reaksiya zamanı gözbəbəkləri genişəlir ki, daha yaxşı görmək üçün gözlərə daha çox işıq daxil olsun. Əksinə Parasimpatik sinir sistemi gözbəbəklərinin daralmasına səbəb olur. Çünki qaçmalı ya da cəhd davranmalı olduğu situasiya yoxdur. Gözlərinə daha çox işıq daxil olmasına da ehtiyac yoxdur. Çünki dincəlirsən və həzm edirsən. Parasimpatik sinir sistemi tüpürcük ifrazında çoxalmaya gətirib çıxarır. Bəs tüpürcük ifrazı niyə çox alır? Yenidən xatırlayaq ki, parasimpatik sinir sistemi dincəlmə və həzm sistemi ilə əlaqəlidir. Tüpürcək həzm etmə prosesində iştirak edir. O, bəzi karbohidratların həzminə kömək edir. Tüpürcək ağızda çeynəyərkən qidaların sulanmasına kömək edir. Bu kimi səbəblərdən tüpürcək ifrazı artır. Tənəffüs sürəti isə yavaşlayır və normal sürətinə geri qayıdır. Bunu təsvir etmək üçün aşağıya istiqamətlənmiş bir ox çəkdim. Demək istədiyim odur ki, əgər divanda oturub televizor izləyərkən istirahət edirsinizsə, Sürükuman kimi sürətli nəfəs almırsınız. Daha dəqiq desək, tənəffüs təzyiqiniz normal səviyyədədir. Yəni parasimpatik sinir sistemi aktivləşdikdə tənəffüs tezliyi orta və ya aşağı səviyyədə olur. Çünki bədənin əlavə oksigen qəbuluna ehtiyacı olmur. Eynisə ürək döyüntüsü çündə keçərlidir. Ürək döyüntüsü də normala qayıdır ya da ən azından simpatik vəziyyətdəkinə nisbətən azalır. Beləliklə parasimpatik sinir sistemi aktivləşdikdə ürək döyüntüsü azalır və ya yavaşlayır. Parasimpatik vəziyyətdə bədən dincəl və həzm et situasiyasına keçid etdiyi üçün qidalı maddələri qidadan çəkib alır. Qidanın əsas tərkib hissələrindən biri də glükozadır. Əvvəlki dəqiqələrdə qeyd etdiyim kimi glükoza enerji üçün istifadə olunur. Parasimpatik vəziyyətdə ikən qaraciyərdən glükoza ifraz olunmur. Əksinə bədən glükoza ehtiyatını artırmağa çalışır. Beləliklə, orqanizm qidanı həzm edərək daha çox glukoza əldə etdiyi üçün glukoza ehtiyatında artım baş verir. Gəldiyimiz nəticə bundan ibarətdir ki, parasimpatik vəziyyətdə böyük miqdarda glukoza ifraz olunmur. Böyrək üstü vəzlərinə baxsaq, eyni şey adrenalin hormonu üçün də keçərlidir. Gərgin və təhlükəli bir situasiya ilə qarşı-qarşıya olmadığımız üçün adrenalinin damarlarınızda dolaşmasına ehtiyac yoxdur. Yəni adrenalin hormonunun ifrazı azalır. Həzmə gəldikdə isə, yəqin ki, artıq təxmin etmiş olarsınız. Parasimpatik vəziyyətdə ikən həzm sürətlənir. Ona görə ki, sizi hədələyən heç bir təhlükə yoxdur və vaxtınızı qəbul etdiyiniz qidanı həzm etməklə keçirə bilərsiniz və qidalandırıcı maddələri mənimsəyərək bundan enerji əldə edə bilərsiniz. Beləcə orqanizminiz düzgün fəaliyyət göstərir və kifayət qədər enerji ehtiyatınız olar. Bu isə o deməkdir ki, Vaxtı çatdığında yırtıcılardan qaçıb qurtula biləcəksiniz. Parasimpatik sinir sisteminin bəzi əsas funksiyaları bunlardan ibarətdir. Əlbəttə də sadaladıqlarımızdan daha çoxu var, lakin fikrimcə emosional reaksiyalarla sıx əlaqədə olanlar bunlardır.